Hal-hazırda bizimle bir başa bağlantıda qurban getirmişlidir. Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban müəllim, sabahınız xeyir deyirik sizə. Sabahınız xeyir olsun. Qurban müəllim, adətən bu cür hadisələr, xüsusilə son hadisə hansı ki İranda baş verdi, eyni zamanda Türkiyədə baş verdi və region üçün, xüsusilə də Azərbaycanın qərb və cənub bölgəsində belə bir hadisə gözlənti, ehtimal var mı? Elmi nəzəriyyə nə edir? Bəli, və eyni zamanda ümumiyyətlə seismo aktiv ərazilər olur ki, bir çoxlar deyirlər ki, Azərbaycan Xəzər var, Yamaç bir belə deyə də ərazisində coğrafi nöqteyi nəzərindən yerləşir və bu zaman bizdə zəlzələlər baş verməyə bilər, güclü zəlzələr. İstərdi bu kontekstdə bu mövzunu siz daha geniş izah edəsiniz. Bəli, səhər-səhər deməli bu Türkiyədəki baş verən bu zəlzələ çox güclü zəlzələdir və bizim hamımızı sarsıtdı. Elə həmin bir neçə dəqiqə sonra episentrini müəyyən etdik ki, bəs bizim o orada deməli baş verən o Şanlı Təpə ən güclü deməli episentrdə baş verib 7.4, bu demək 10 kilometr dərinliyə qədər baş verən bu zəlzələ 9 baldan da artıq, yəni orada dağıntılar, insan tələfatı var, eləcə də digər deməli Kahraman Maraşdır, Osmanlıdır, Diyarbakırdır, Malakiyadır və ilaxır və bu qırılmalar boyu, hansı ki bu yaşayış məntəqələri sadaladığım bu şəhərlərdir var, çoxlu sayda deməli burada dağıntılar, binaların çoxlu sayda dağıntıları var, insan tələfatları var. Qaldı ki, bizim bölgəyə onun təsiri ola bilməz. Çünki geoloji quruluş nöqtəyi nəzərə götürsək, geotektonik o qırılmalar, o bağlantıları tərəfindən onun deməli bizim bölgə ilə Azərbaycan seismaktiv bölgəsinə əlaqəsi yoxdur. Yəni ki, birbaşa zəlzələ dalğası haradasa da bizim aktiv seismik zonanı oyatsın. Demirəm mən elə bu gecədə nə qədər Azərbaycanda xırda təkanlar olub, ancaq və ancaq elə qoydulan zəlzələ barədə də bu cür soruşmuşdular ki, Azərbaycana təsiri nə ola bilər? Onun təsiri Naxçıvan bölgəsində, sərhəd deməli yaşayış məntəqələrində bilirsiniz ki, 5 bala qədər hiss olunmuş dərəcədə Naxçıvanın digər bütün ərazilərində 5-dən 3 bala qədər. Bizim isə bu seismaktiv bölgəni, o yəni onun bugünkü deməli səhər-səhər Türkiyədə baş verən, bu deməli bizim vaxtdan 6-ya işləmiş idi, səhv eləmirəm, 17 dəqiqə nə qədər elə baş verəndə bu zəlzələ. Onun təsiri ola bilməz və bizim üçün də güclü dağıdıcı zəlzələ ehtimalı gözlənilmir. Yəni yaxın zamanlar üçün mən bunu demişəm. Çünki bizdə gündəlik ki, araşdırmalar gedir, hamısına baxırıq, tək seismoloji deyil, digər geofiziki tədqiqatların nəticəsi olaraq, geokimyəvi tədqiqatların nəticəsi olaraq deyə bilərəm ki, güclü katastrofik zəlzələ olmaq ehtimalı gözlənilmir. Qaldı ki, xırda təkanlar həmişə var, bunların içərisində də hiss olunanları ola bilər, yəni qorxulu belə bir şey ola bilməz. Qurban müəllim, 76 nəfər son məlumatdır ki, artıq 76 nəfər həyatını itirib və bu zəlzələnin bu qədər dağıdıcı olmasını, məsələn, Türkiyə mediasında müzakirə olunur ki, binaların köhnə olması ilə əlaqələndirirlər. Bir də bir məsələ xüsusilə diqqətimizi çəkdi, eyni yaşayış kompleksi, eyni yaxınlıqda olan binalar deyək ki, 4 binadan yalnız biri dağılıb. Bunun səbəbi nədir? Yox, səbəb odur ki, mən bunu dəfələrlə demişəm, birincisi seismik riski, o dağıntıları minimuma öndürmək dünya üçün fürsat öndə olan bir plandır. Bu nə deməkdir? Yəni, məlumdur ki, bizim indi seismaktiv o bölgələr ki var, o ocaqların maksimal gücü nə qədərdir və tikinti aparılan ərazinin də o ballığını, o gücü, zəlzələ gücü, zəlzələr dalğasının gücünün burada hansı deməli intensivliyi ilə olacağını, yəni hiss etmə dərəcəsini, ballığını biz müəyyən edirik. Ona görə tikinti təşkilatları gərək bunu həmən deməli o davamlıq nöqtəyi nəzərdən o zəlzələyə davamlı binalar tiksinlər. Yəni, bura 8 balsa da 9 bal nəzərdə tutmalısın, 9 balsa 10 bala qədər, yəni tikinti materiallarından ilə istifadə eləməlisən ki, o layihəyə görə də, yəni o dözə bilsin, riski minimuma indirsin. Qaldı ki, mən bunu dəfələrlə deyirəm, yenə də deyirəm, Azərbaycan, ümumiyyətlə Bakı ərazisi Abşeronu götürdükdə geoloji quruluş cəhətdən çox mürəkkəbdir. Burada layların yatımları var, layların qırılıb düşmələri var, qrunt suyunun səviyyəsi var, onların deməli layların
müəyyən bucaq altında sürüşmə modulları var. Bunlar hamısı dalga gəlib keçəndə hesablanmalıdır. Bakı ərazisində ünvanını da deyə bilərəm, bizdə bu işlər hamısı belə necə deyirlər, aydınlıqla araşdırılır, qiymətləndirilir, ballıq müəyyənləşdirilir. Bir məhlədə, bir korpusda iki qanat, 8 baldı, bir qanat 9 baldı. Bu nə deməkdir? Bu cür belə güclü bir təkan olsa, Allah uzaq eləsin. O 8 bala hesablanmış 3-cü, 9-cu qanat buradakı kimi yan-yana duran binalarda kim çökəcək, dağıntı olacaq, onlarda o birlərində o qədər yox. Bax, məsələ burasındadır. Ona görə tikinti təşkilatları birinci növbədə tikməmişdən öncə ərazinin ballığını müəyyənləşdirib ondan sonra layihələndirilməlidir. Təşəkkür edirik Qurban bəy. Əziz hörmətli tamaşaçılar, bəli, xatırladaq ki, bizimlə birbaşa bağlantıda Qurban yetirmişlikdir.